Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda xanım məmur vəfat etdi. Ötən gün Azərbaycan Dövlət İdarələr və İctimai Xidmət İşçiləri Həmkarlar İttifaqının Gəncə Şəhər Komitəsinin sədri Ülviyə Vəliyeva vəfat edib. Yu Vəliyeva onkoloji xəstəlik səbəbindən dünyasını dəyişib. Qeyd edək ki, 1973-cü il təvəllüdlü Yu Vəliyeva 2018-ci ildən qurumun Gəncə Şəhər Komitəsinə rəhbərlik edirdi. O, 2015-ci ildən 2018-ci ilədək qurumun Mingəçevir Şəhər Komitəsinə rəhbərlik etmişdi.